Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Baku TV'nin əməkdaşları mərhum vergilər naziri Fazil Məmmədovun evinin qarşısından canlı yayıma çıxıb. Həmin görüntüləri təqdim edirik. Saat 10'un yarısı sabiq vergilər naziri Fazil Məmmədovun ölüm xəbəri təsdiqlənib. Bununla bağlı Oxu Aza mərhumun yaxınları məlumat verib. Bildirilib ki, Fazil Məmmədovun nəşinin Azərbaycana gətirilməsi istiqamətində tədbirlər görülür. İlkin məlumata görə sabiq nazir ötən gecə Türkiyədə müalicə aldığı xəstəxanada ürək çatışmamazlığından vəfat edib.